Salam əziz izləyicilər, mən Arifə Mahmudova. Bu gün biz sizlerle növbəti sınağın izahına baxacağıq. 20 sual təqdim eləyəcəm sizə. Keçid alağ birinci testdən. Düzgün fikri seçin. Baxın, burada qabağında doğru yazılıb. Ola bilərdi ki, burada qabağında düzgün, doğru və yaxud da yanlış, səhv belə yazılardı. Onda bunların nə edəcəydiz? Doğru ifadəsinin qabağında sırf doğru ifadə yazılmalıdır. Yalmış ifadəsinin qabağında da sırf yalmış olan ifadə yazılsaydı biz bunları doğru, düzgün kimi götürürük. Keçid alaq. A-da deyir ki, Q və da ki şəkilçisinin köməyi ilə yaranan sifətlər heç vaq azaltma və çoxalma dərəcəsində ola bilməz. Bəli, burdakı heç vaxt ifadəsi həqiqətən də doğrudur. Cavab ona görə də A-dır. Məsələn mən Iı, çox evdəki, daha evdəki deyə bilmirəm axı. Görürsünüz ümiyyətlə alınmır həqiqətən də bunlar. B də deyir leksik şəkilçilər yalnız 1 və 2 cür yazılır. Xeyr, həm də 4 cür yazılır. Məsələn elə dır, dir, durdur dur leksik şəkilçisinin yadınıza salın. Dır, dir, durdur-dan sonra məkməki artırırıqsa leksik şəkilçə olmuş olur. Artıra bilmiriksə qrammatik olurdu. Deməli bu ifadə də səhvdir. Cədidir toplu isimlər, qrammatik baxımdan cəmdə olan isimlərdir. Xeyr, toplu isimlər qrammatik baxımdan təkdə olan ifadədir. Məsələn, bəzilərinə elə gəlir ki, biz deyirik ki, ordu, məsələn, sürü, qoşun və s. bu cəmdədir, çünki çoxluq bildirir. Xeyr, belə bir şey yoxdur. Ümumiyyətlə dildə sözün cəmdə olması üçün o nə qəbul etməlidir? Larlər cəm şəkilçisini qəbul etməlidir. Eliyib yox. Deməli bu təkdə sayılır. Deməli C variantı da getdi, səhvdir. D deyir kədərli, həyəcanlı sözləri mücərrəd məzmunlu düzəltmə isimlərdir. Bəziləri deyir ki, kədərli, həyəcanlı görmürəm də gözümünlə, deməli mücərrəddir. Belə bir şey yoxdur. Ağrı bu sözlər isim deyil, nitq hissəsi olaraq düzəltmədir. Bəli, amma sifətdir nitq hissəsi olaraq. Necə kədərli, necə həyəcanlı. D variantı da çıxdı. Y-yə baxırıq. Sözə hər zaman ilk öncə leksik, daha sonra qrammatik şəkilçilər artırılır. Burada hər zaman ifadəsi artıq səhvdir. Nəyə görə? Həmişə leksik sonra qrammatik artırılmır. Məsələn, deyirəm ki, evlərdəki ev sözün köküdür, lərcəm şəkilçisidir, dəki leksik şəkilçidir. Məsələn, xalam gil. Xala sözün köküdür, mənim xalam, öz xalam m mənsubiyyətdir, gil leksik şəkilçidir. Gördüz? Hər zaman deyə bir şey yoxdur burada da. Cavabımız bir də oldu E variantı. İkinci testə baxırıq. Hansı cümlədə bu əvəzliyindən istifadə olunub? Yəni ayıra bilirsiz ifadələri. Baxın, A deyir: "Bu gün rayona getdim." Nə zaman? Bu gün. Zaman zərfi də ayıra bilmirəm. Bu vaxt gözlərimiz yaşardı. Nə vaxt? Nə zaman? Bu gün. Burada da zaman zərfidir. "Bu gün kitabxanadan ən sevdiyim kitabı aldım." Nə vaxt? Nə zaman? Bu gün. Bunu da çıxıram. "Bu an burada olmamalı idi." Nə vaxt? Nə zaman? Bu an. İndi fikir verin. Günü unutmaq olmaz deyə bilirik də. Bu günü unutmaq olmaz. Fikir verin, artıq bu burada əvəzlikdir. Unutmaq olmaz nəyi? Günü. Hansı günü? Bugünü. Artıq təyin və tamamlıq olaraq ayrılırlar. Və burada bu əvəzlik olacaq. Cavab olacaq B variantı. Ayıra bilirsizsə ayrı-ayrıdır. 3-cü testə baxırıq. Verilmiş fikirlərdən hansına aid söz yoxdur? tərkibində cingiltili samitlərdən ibarətdir. Ümiyyətlə yadınızda qalsın. Sözdə ümiyyətlə cingiltili, kar, qalın, ümiyyətlə kar cingiltili sait samit təsnifini, qalın, incə, açıq, qapalı, dodaqlanan, dodaqlamayan sait təsnifini. Təsnif eləyəndə nəyini edirik? Bunlar sözün yazılışıdır. Sözün yazılışına yox, sözün tələffüsünə baxmalıyıq. İndi mən baxıram. Mənə deyir ki, tərkibində cingiltili samitlərdən ibarətdir. Bunu hardan baxıram? Buna bu dediyim tələffüz versiyasından baxacam. Ona görə də gəlin baxaq. E, baxaq, cingiltili samitlərdən ibarətdir. Bu C variantı olacaq. Tələffüzü necədir? Evləndirmə. Elə necə yazılıb o qaydadadır. V, d, l, d, n, d, t, t, r, d, m, d. Hər biri də cingiltili samitlərdir. Deməli C variantını siləy. 2-də deyir, tərkibində bir qar samiti işlənmişdir. Bircə dənə qar samit var. Baxaq görək bu hansıdır? Bəzən elə bilər hamarlaştırmaq. İfa hamarlaşdır ifadəsidir. Burada x dı kardı yadınızda qalsın. Ş dəkardı. Ona görə də bu olmayacaq. Burada gizlətmək ifadəsidir. Nəyə görə? Çünki t kardı, a bircə dəqiqə. K dı x düşdürüxə keçəcək. Gizlət məx versiyasında olacaq. Ona görə də bunu da yaza bilmirdik. Bəli, burada əridilmək ifadəsini yazacağıq, əridilmək şəklində. Tələffüz olunduğuna görə ona görə də burada bir dənə xüs döşdürüxə xırdı, bir dənə qar sabit işlənmiş olacaq T-ni yazdıq və ona görə də T-ni silirik. Daha sonra 3-də deyir, tərkibində 2 qar 3 cingiltili samit var. 4-də deyir, yazılışı və deyilişi arasında 2 fərqli məqam var. Tərkibində 2 k və 3 cingiltili samit olan A variantıdır. Fikir verin. Fərziyyəçi, burada tələffüz zamanı yığının biri düşür sadəcə. F kardı, ç kardı, qalan hər biri r-dır, z-dır, y-dır, cingiltilidir. Deməli A variantı da çıxdı. Yazılışı və deyilişi arasında 2 fərqli məqam var hamarlaşdır. Burada bir dənə fərqli məqam var, tələffüz zamanı l r-yə keçir. Amma məndən nə istəyir? 2 dənə fərqli məqamı gizdətmək. giz dət mək. Neçə dəfə fərqli məqam oldu? 2 dənə fərqli məqam. Deməli 7. 7-də getdi, cavab olacaq B variantı. 4-cü testə baxırıq. Sifət nə zaman qrammatik mənasını dəyişə bilər? Qrammatik məna nədir? Nitq hissəsinə mənsubluğunu, yəni nə vaxtı dəyişəcək? Bəziləri ilə düşünür ki, şəxs xəbərli şəkilçisi qəbul eləyibsə qrammatik mənasını dəyişəcək. Belə bir şey yoxdur. Şəxs xəbərli şəkilçisi qəbul etmək o sözün qrammatik mənasını dəyişməsi deyil. Deyirəm, "Filan qız gözəldir." Sual verin, necədir? Gözəldir. Hansı suala cavab verdi? Sifətin özünün öz sualına. Deməli, bu ifadə səhvdir. Lar lər cəm şəkilçisi qəbul etdiyi də bəziləri düşünür ki, səsə görə üzrlü biləsiz, bir daha qeyd edeyim. Bizə təmir işləri gedir baxsa da və mənim eləyə biləcəyim heç bir şey yoxdur. Gözəllər ifadəsinə baxırıq. Gözəl sözün köküdür, lər cəm şəkilçisidir. Gözəllər gəldi kim, gözəllər. Ay məlumə gözəllər sözü artıq qrammatik məna dəyişdi yox. Substantivləşmə keçmişik, hansı ki bunun qızıl qaydasını bütün şəkildə izahını vermişəm. Kimlər baxmayıbsa, baxar. Sözün ümumiyyətlə hansı nitq hissəsinə aid olduğunu bilmək istəyiriksə, onun başlanğıcını tapmalıyıq. Gözəllər sözünün başlanğıc forması gözəldir. Sözdə leksik şəkilçi yoxdusa, bu sözün elək kökü onun başlanğıc forması sayılacaq. Deməli, ə gözəl sözü də sifət sayıldığına görə bunlar lərcəm şəkilçisi də qəbul eləsə sübut elədik ki, yenə də sifət olaraq qalır. Mənsubiyyətə görə dəyişmək də yenə elədi. Məsələn, mənim gözəlim deyirəm. İm mənsubiyyət də axı, yenə də sözün kökü və başlanğıc forması gözəl olaraq qaldı. Hallandıqda da eynən o qaydadadır. Amma çılıq, çilik, çuluq, çülük şəkilçisinə qəbul eləsə, artıq bu fərqli olacaq. Məsələn, narahat deyirəm bu sifətdir. Elə deyil, necə? Narahat. Amma narahatçılıq desəm, bu artıq isimdir. Nə? Narahatçılıq. Deməli, düzgün cavab olacaq E variantı. Daha sonra keçid alırıq digər testimizə. 5-ci testdə hansı cümlədə təbəelliliyin əlaqəsinin Yalnız bir növ işlənib. Tabelilik əlaqəsi, idarə, uzlaşma, yanaşma əlaqəsidir. Və hər də mübtəda xəbər varsa, bilirik orda həm idarə var, həm uzlaşma var. Gəlirdi kim qız, hansı qız, gözəl qız. Qız gəlirdi. Mübtəda və xəbər arasında həm idarə, həm uzlaşma var. Deməli, burada yalnız bir yox, 2 dənə növ sayılmış oldu. Azadlıq prospektinə gəldik. Yəni Azadlığın prospektinə gəldik. Qeyri-müəyyən yiyəlik hal var bu cümlədə və bu cümlədə də gördüyünüz kimi və biz bilirik ki, ikinci növ təyini söz birləşməsinin arasında həm idarə, həm uzlaşma var. Azadlıq prospekti, Azadlığın prospekti, yəni B variantı getdi. Evdə qonaqlar gözləyirdilər. Gözləyirdilər kim qonaqlar? Burada da yenə mübtəda və xəbər məsələsidir. Bayaq qeyd elədiyim A variantındakı kimi həm idarəvər, həm uzlaşma var. O qız mənim rəfiqəmdir. Rəfiqə, mənim rəfiqəmdir kim qız? Hansı qız o qız? Burada da yenə A variantındakı kimidir. Mübtəda ilə xəbər. Gördüyünüz kimi, yəni yalnız bir növ deyil. Mübtəda ilə xəbər arasında həm uzlaşma, həm idarə var. Cavab olacaq D variantı nəyə görə? İtarə əlaqəsi yalnız hal şəkilçilərinin arasında idi bilirdiz. Sözünü ondan gizlətməyi bil və hər birinə ayrı-ayrı baxanda da bil nəyi? Sözünü ondan gizlətmə. Hər birinə də ayrı-ayrı baxanda görürük ki, ayrı-ayrılıqda hal şəkilçilərindən ibarətdir. Daha sonra 6-cı testə baxırıq. Ləman və bacısı firəngiz. Xeyli vaxt idi ki, məktəbə gəlmirdilər. Təhlil eləməliyi nə idi? Xeyli vaxt idi. Ayırı cümlədir. Kim firəngiz? Kim ləman? Hansı firəngiz? Bacısı firəngiz. Firəngisi artıq biz ayırırıq burada. Bacısı firəngizliyə ayırırıq. Nə idirdi? Məktəbə gəlmirdilər. Məktəbə gəlmirdilər deyəndə də zərfliyi və xəbər olacaq. Ümiyyətlə yadınızda qalsın ki, Əlavənin təyin edicisi heç vaxt parçalanmaz, ancaq həmcinsin təyin edicisi parçalanır. Ümid edirəm ki, bu hissə aydın oldu. Sxemimiz hansına uyğun gəlir? Mübtəda, təyin, mübtəda, xəbər, zəfli xəbər, B variantı. Daha sonra 7-ci testə baxırıq. O kədərini pərdələmək üçün gülə-gülə ağlayırdı. Səhifə istəyir bizdən Gülə-gülə feili bağlamadı. Feillərin üstündə, eyni feilin təkrarının üstündə a, a, ə, ə görürsünüzsə, həqiqətən də feili bağlamadı. Lap şüfələnir isə başqa bir feili bağlama şəkilçisinə əvəz eləyək bunu. Gülərək ağlıyırdı. Deməli a doğrudur. Məndə nə istəyir səhfi? B-də deyir ağlıyırdı indiki zamanda, id hissəciyi ilə işlənmiş feildi. Gəlin baxaq, nə edirdi? Ağlıyırdı. Nə edirdi? ruxu ırın üzərindədir. Deməli, zaman da ırdır. Bir dənə sözdə həm indiki, həm keçmiş zaman şəkilçisi olmaz. Biz eyni zamanda həm indiki, həm keçmiş zamanda ola bilmərik. Ona görə də biri zamandırsa, biri hissəciy olacaq həqiqətən də. B variantı da doğrudur. Kədərinin mənsubiyyət və hal şəkilçisi qəbul eləmiş isimdir. Kədər həqiqətən də isimdir. Onun kədəri, öz kədəri i mənsubiyyətdir, n bitişdiricidir, i isə təsirli yalan şəkilçisidir. Nəyi? Kədərini. Cümlədə səbəb-məqsəd qoşması işlənmişdi, bəli, bu üçün qoşmasıdır. Y-də deyir, o işarə əvəzliyi idi, ism əvəz eləmişdi. Səf ifadə Y-dir. Nəyə görə? Çünki siz fikir verin, o-dan o əgər bizdə işarə əvəzliyi olsaydı, diqqətlə baxın, özündən sonra vergül qoyulmazdı. Amma burada özündən sonra vergül qoyulubsa, deməli bu şəxs əvəzliyidir. Nə isə işarə elmir. O kədərini gizlətmək üçün demir. O kədərini, bu kədərini belə eləmir. Əgər işarəvəzliyi olsaydı vergül olmazdı. Amma burada vergül var deyə şəxs əvəzliyidir bu, işarə deyil. 8-ci testə baxırıq. Özünü dünyaya borc sayanların böyük ürəyini arxalanmışam. Cümlədə neçə düzəltmə söz iştirak edir? Öz sözün köküdür, onun özü, öz-özü ü mənsubiyyətdir, m bitişdiricidir, ü isə təsirli yalğ şəkilçisidir dünyaya haraya dünyaya gördünüz kimi dünya sözün köküdür, yel bitişdiricidir, a da yönlük hal şəkilçisidir. Borc sözü sadədir. Sayanların ifadəsində saymaq sözün köküdür, an indiki zaman məzmunlu feil isfət şəkilçisidir və biz də bilirik ki, feil isfət şəkilçiləri qrammatik şəkilçilərdir. Onlar da ında qrammatikdir. Böyük ifadəsi də burada bir düzəltmə, böyüməkdən böyük yaranıb. Bir də arxalanmaq ifadəsidir. Arxa sözün köküdür, lan leksik şəkilçidir. Deməli cavab oldu B variantı. Daha sonra 9-cu testə baxırıq. Bu ifadədə ümumiyyətlə burda mətn verilib. Mətnini özünüz diqqətli şəkildə saxlayıb oxuyarsınız. 9-da deyir, cümlələrdən birində görmək sözü mətində altında xaç çəkilmiş. Görmək sözünə fərqli mənada işlənmişdi. Mətnə baxmasaq belə biz bilirik ki, cavablara baxaraq görürük ki, 4-ü biri də nədir? Yəni ya sırf həqiqi mənadadır 4-ü, biri məcazidir. Onda o məcazi olanı götürəcək ki, deməli nə səfərqli budur da? Heç cavaba baxmadan da bilmək olar. Amma burada dünyanı görmək ifadəsidir. Biz nə isə görə bilərik də dünyanı hamsını necə görə biləcəyik biz? Biz kitabı görə bilərik və yaxud da məsələn, nə isə gözümüzlə görə bilərik, bəli. E, kitabları görə bilərik. Eyni zamanda Leylanı görə bilərik, çünki adamdır, paltarı görə bilərik, bəli. Amma işi görə bilmir yoxsa gözümüzlə görə bilmirik yoxsa? Deməli, cavab olacaq C variantı. 10-cu testə baxırıq. Mənim gəlinciyimə bənzəmir nümunə. Nümunədə hər üç sözü tərkibinə görə təhlil edin. Mən sözün köküdür, im yiyəlik hal şəkilçisidir, hal şəkilçiləri qrammatikdir. Bəzən belə bir sual olunur ki, müəllim axı yiyəlik hal şəkilçiləri ın, in, un, ündü, bəs burada niyə im olub? Yadınızda qalsın ki, birinci şəxsin təkində, yəni mənimdə və birinci şəxsin cəmində, yəni bizimdə ahəngə uyğun olaraq im qəbul edir. Axı deyə bilməz mənin, bizim. Gəlincimə, gəlin sözün köküdür, gəlincik ji leksik şəkilçidir. Mənim gəlinciyim, öz gəlinciyim, im mənsubiyyətdir. Ədək gönlü yal şəkilçisidir. Bənzəmir ifadəsində, bir cədiqə. Bənzəmək sözün köküdür. Mamə inkar şəkilçisi, üstə gələk ır ır ur ır indiki zaman şəkilçisi. Birləşəndə zaman bu mır mırmur mür versiyasına düşür. M burada ayrıca qrammatik götürülür. ır da ayrıca qrammatik götürülür. Deməli, kök qrammatik şəkilçi, kök leksik 2 qrammatik və kök qrammatik qrammatik. Cavab elə A variantıdır. Daha sonra 11-ci testə baxırıq. Düzgün fikirləri müəyyən eləməliyik gedir şatla bağlı. Qızın düzgün fikirləri deyir seçin. Qızın gəlinciyini Kafka özü gizlətmişdi. Axı belə bir ifadə yox idi. Kafka qızın gəlinciyini niyə gizlətsin? Deməli bir olanları gəlin çıxaq. Kafka hər gün eyni parkda gəzirdi. Bu tamamilə doğrudur. Kafka qız yeniyetmə olaran vəfat edir. Xeyr, orada verilir ki, 1 ildən sonra vəfat edir. Yəni hələ uşaq idi o. Deməli 3 olanları çıxırıq. Ə, Kafka qıza keçmiş gələncəyini tapa bətir. Xeyr, keçmiş gələncəyini tapa bətirə bilmir. Tapa bilməzdi təbii ki onu. Balaca qız Kafka'nın verdiyi gələncəyi çox sevir. Bəli. Gələncəyin içindən məktub Kafka'nın qıza yazdığı son məktub olur. Bəli, çünki onsuz da 1 ildən sonra da vəfat eləyir. 12-ci testə baxırıq. Həssə cümlədə sadə zərf işlənmişdi. Yəni sadə olsun bu zərf, mürəkkəb olmasın. Heç kəs e, sözlərinə eşitməsin deyə pıçıldadı. Səfər dayını sırağa gün tutublar. Sırağa gün bəzən bəzilərinə elə gəlir ki, ö, mürəkkəbdir ümumiyyətlə, ammakı xeyr, belə bir şey yoxdur. Çünki dilimizdə sırağa sözü yoxdur. Cavab elə A variantı sayılacaq. Məsələn, hərinfə qazanı gətirib yerə qoydu. Burada ümumiyyətlə görsüz zərf görünmür. Məsələn, C variantında birdən ifadəsidir zərf və dəm burada leksik şəkilçidir, yəni burada bu olacaq düzəltmə. Burada D variantında buan ifadəsidir, bu da mürəkkəb sayılacaq. E variantında daxilən ifadəsində ən leksik şəkilçidir, bu da düzəltmə sayılacaq. 13-də deyir, sözlərin birində işarələnmiş şəkilçi bütün məqamlarda ismə aid qrammatik şəkilçi sayılmalıdır. Tibbi sözünü, elmi sözünü, sinfi sözünü, irsi sözünü biz burdakı -i-ləri sifət düzəldən leksik şəkilçi kimi də düşünə bilərik. Amma ömrü sözünü biz yalnız və yalnız ya onun ömrü kimi düşünürük, yəni ünü ya mənsubiyyət kimi düşünürük, ya da Ə ömrü sözündəki üünü təsirli hal kimi düşünürük. İstənilən məqamda ismayid qrammatik şəkilçi olmuş olur. Ona görə də cavab olacaq E variantı. Biraz texniki problemlər olur, amma eybi yoxdur. 14-cü testə baxırıq. Söz birləşməsi ilə ifadə olunmuş cümlə üzvü hansı bənddə verilmişdir? İhtilə A variantında dost olmaq ifadəsini gördüyük. Və biz artıq bilirik, olmaq, etmək, eləmək, bilmək, qılmaq bu ifadələr sayılmır. Burada elə bilən ki, bir dənə dost sözüdür. Bunu dilim saymır. Buna görə A variantı çıxdı. Daha sonra uşaqlar tədbirdə çıxış etdilər. Nə etdilər? Çıxış etdilər. Kim? Uşaqlar. Harada? Tədbirdə. Burada da ayrıldı, burada da etmək ifadəsi var. Görürsüz ki, bu da sayılmır. B variantı getdi. Sən gedəndə O da gəlmişdi. Gəlmişdi kim o? O nə vaxt, nə zaman gəlmişdi? Sən gedəndə gördüyünüz kimi zərflik olacaq, cavab olacaq. C variantı. D-də də deyirsən, sən yazanda ona deyərsən, nə edərsən deyərsən, kimə ona deyərsən? Kim? Sən. Nə zaman deyirsən? Yazanda. Onda-əndə feili bağlama şəkilçisidir eyli bağlama cümlədə yalnız və yalnız zərfli olur. Yadınızda qalsın. Və bu ayrılır gördüyünüz kimi. Bu da tamamlıqdır. Əli ona gəlməyəcəyini bildirdi. Nə etdi? Bildirdi. Kim? Əli, kimə? Ona, nəyi bildirdi? Gəlməyəcəyini. Gördüyünüz kimi bunlar ayrı-ayrıdır burada. Ona görə də E variantı da getdi, cavab oldu C variantı. 15-ci testə baxırıq. Yazılışı və tələffüzü arasında fərq olmayan sözləri seçin. Şü qayət, qirayət, beraət bu sözlərdə bilirik ki, fərqlənmə olmur. Deməli biri götürməliyik. Bir olmayanları gəlin çıxaq. Yaxşılıq, yaxşılıq şəklində tələffüz olunur. Sondakı q x-ə keçir. Deməli 2 olanlar da çıxmalıdır. 7 ifadəsi. Söz ortasında qoşa d-d'lar fərqlənmir. Bəzən bəziləri elə bilər 7-dir bu. Yox, 7-dir. Ona görə üçü də götürməliyik. Gerp ifadəsi heç vaq gerp olmaz tələffüz zamanı. Gerp olaraq da qalır. Deməli 1 3 4 C variantı. Boyaqotuysa boyaqotu versiyasına keçir. Q tələffüz zamanı ğ-yə keçir. Nəyə görə? Çünki özündən sonra saitlə başlayan söz gəlir. 15 ifadəsi isə 15 şəklində tələffüz olunur m versiyasında. 16-cı testə baxırıq. Biri sadə sözdür. Hilə sözün köküdür, gərleksik şəkilçi. Zər sözün köküdür, gərleksik şəkilçi. Mis sözün köküdür, gərleksik şəkilçi. Düzmək feili sözün köküdür, gün leksik şəkilçi. Amma çilin sözü yoxdur, çil sözü yoxdur ki, çilin yaransın ondan. Yantlar döksə çilin sözü yoxdur. Nə görə bu çil ingərdi, sən gərdi, yadınızda qalsın. Bunlar sadə sözlərdir. Cavab olacaq E variantı. 17-ci testə baxaq. Biraz yorulduq. Kompleksual cümləsini müəyyən eləyək. Kompleksual cümləsi nədir? Sual cümləsi nələr vasitəsilə yaranır? Sual intonasiyası vasitəsilə yaranır. Bu onsuz da bütün sual cümlələrində olur. Yəni onsuz da sual məqsədi ilə verilir idi, onu demək idi. Ə, sual ədatı olur və sual əvəzliyi olur. Cavab elə A variantıdır. Bəs sual ədatıdır, necə? Sual əvəzliyi idi. Sonda da nə var? Sual ə, intonasiyası var. Digərlərində biri var, biri yoxdur. 2 sual ə, ədatıdır, amma sual əvəzliyi yoxdur burada. C variantında sual əvəzliyi yoxdur. D variantında sual əvəzliyi yoxdur. E-də də ümumiyyətlə heç nə yoxdur. Sadəcə olaraq intonasiya var. 18-ci testə baxaq. Hansı cümlədə fərqləndirilmiş söz başdanğıc formadadır? Burada çörəkçilərimiz ifadəsi fərqləndirilib, bağçadakı ifadəsi fərqləndirilib, indi sadəcə olaraq burada qeyd edil olunmuyor, həyatımız ifadəsini fərqləndirmişdim. balıqçılar ifadəsini və doğmalışır ifadəsini. Başlanğıc formada olmaq o deməkdir ki, orada ancaq kök leksik şəkilçi olsun və yaxud da sözümüz sadəcə olaraq kökdən ibarət olsun. Amma siz fikir verin, hər birində qrammatik şəkilçi var. Hər birində qrammatik şəkilçi var. Deməli bunlar olmayacaq. Cavab olacaq B variantı. Nəyə görə? Bağdan bağçaya yaranıb, da ki də leksik şəkilçidir. 19-cu testə baxırıq. Hansı cümlədə kökü fel olan isimləşmiş sifət işlənmişdi? Görün neçə dənə ne şərti var bunun? Kökü fel olsun o sözün. Amma o söz eyni zamanda da isimləşmiş sifət olsun. Cahil sözünə baxıram. Sifətdir, amma isimləş, daha doğrusu kökü fel deyil. A variantı çıxdı. Cavab B-dir. Nəyə görə? Ölməkdən ölü yaranıb ölü necə ölü həqiqətən də sifətdir sözün hansı nitq hissəsinə aid olduğunu bilmək istəyirsinizsə onun başlanğıcını tapın dedim ölü ifadəsi sifətdir lər də cəm şəkilçisidir ismayit nəsə götürüb özünə ki deməli isimləşmiş sifət sayılır bu ölülər kim ölülər kim sualına cavab verir sözün kökü nədir feildir cavab olacaq b variantı 20-ci testə baxaq hansı cümlədə həm isimləşmiş sifət həm də sifətləşmiş isim işlənmişdi. Belə olanda tez cavablarda material bildirən sözlər axtarın, atributivləşməyə üçün. Yəni ismin özünü sifət kimi aparması üçün bu lazımdır. A-da baxıram ki, yoxdur. Deməli, A variantı çıxdı. C-də baxıram ki, yoxdur. D-də baxıram ki, yoxdur. Amma B ilə E variantında var. Taxta qapı və qızıl üzük ifadəsi var. Amma Y-ni nəyə görə götürmürük? Körpə uşaq deyərkən burda sifət özünə isim kimi aparmır. Elə sifət olaraq da aparır. Hansı uşaq? Körpə uşaq. Amma siz B variantına baxın. Qoca taxta qapının arxasından boylanırdı. Kim? Qoca. Gördüyünüz kimi qoca sözü sifətdir və özünü isim kimi aparır. Kim sualına cavab verir. Qoca insandan söhbət gedir də əslində. Burdakı ismini yeyib o. Taxta qapı deyərkən isə taxta hansı qapı taxta qapı cümlə daxilində hansı sualın cavab verir. Amma taxta sözü özü ümümlilikdə nədir? Yəni taxtadan qapı. Özü ümümlilikdə isimdir. Taxta nə? Taxta. Atributivləşmə ilə bağlı qızıl qaydalar videom var idi. Zəhmət olmasa o videoya da diqqətli şəkildə baxın. Videonu bəyənməyi və rəy bildirməyi unutmayın. Sağ olun, sağlamat qalın. Növbəti video dərslərdə görüşməyəcəyik.